Bu həftə Rusiya sülh məramları Azərbaycanı tərk etdi, tam və bir dəfəlik. 5 illik müddət başa çatmadan sülh məramlı kontingentin ölkəmizi tərk etməsi isə bəzi dairələr üçün gözlənilməz oldu. Çünki Rus ordusunun Azərbaycandan bir daha çıxmayacağını düşünənlər var idi. Amma Bakı ardıcıl atılan addımlarla onların ölkə ərazisində qalması üçün heç bir səbəb qoymadı. Bununla da Azərbaycan Qarabağ məsələləri ilə bağlı bütün problemlərini həll etmiş, suveren nəzarətini tam bərpa etmiş durumdadır. Rəsmi Bakı bir daha müstəqil siyasət apardığı, gərgin geosiyasi vəziyyətə baxmayaraq yalnız öz maraqlarına uyğun mövqe tutduğunu sübut etdi. Əslində, Rusiya sülh məramlarının Qarabağda azı 5 il müddətində qalacağı nəzərdə tutulurdu. 10 noyabr 2020-ci ildə imzalanmış 3 tərəfli bəyanatın 4-cü bəndində onların burada müvəqqəti qalma müddəti dəqiq göstərilmişdi. O vaxt bəzi dairələrdə bunu faciə kimi qələmə verməyə çalışır. Rusiya hərbiçilərinin Azərbaycan ərazisini xoşluqla tərk etməyəcəkləri fikri irəli sürülürdü. Amma anlamırdılar ki, bu bənddə sülh məramlarla bağlı müvəqqəti şərtini məhz Azərbaycan liderinin israrı nəticəsində qoyulub və Bakı məsələni heç 5 il bitməmiş həll etdi. 10 noyabr bəyanatı faktik olaraq öz qüvvətini itirib, çünki Ermənistan bu bəyanatın heç bir prinsiplərinə əməl etməyib. Bu aspektdən də artıq 10 noyabr bəyanatı qüvvədən düşmüş hesab oluna bilər ki, bu prinsipə söykənərək Rusiya sülh məramlarının da Azərbaycan ərazilərini, yəni 2025-ci ildə deyil, 2024-cü ildə tərk etmələri tamamilə məntiqi bir prosesdir. İskrabaha Rus sülh məramlıları üzərinə düşən bütün tapşırıqları yerinə yetirdiyindən onların ərazini vaxtından əvvəl tərk etmələri normaldır. 2020-ci il razılaşmasına əsasən, Rus sülh məramlıları Qarabağ bölgəsində azərbaycanlılarla ermənilər arasında baş verə biləcək hər hansı ixtişaşların qarşısını almalı idilər və onlar öz tapşırıqlarının öhdəsindən gəldilər. Sülh məramlarının vaxtından əvvəl çıxarılması barədə qərarı hər iki ölkənin ali rəhbərliyi qəbul edib. Bəs bu prosesi tezləşdirən amillər hansı olub? Rusiya sülh məramlılarının Qarabağı tərk etməsi tamamilə gözlənilən və məntiqlidir. Çünki ərazi hazırda Bakının tam nəzarətindədir və artıq kontingentin orada olmasına ehtiyac yoxdur. Onlar gözlədilər ki, hansısa erməni vətəndaşı yenidən Qarabağa dönüş edər. Ancaq biz görürük ki, Ermənistanda təxribatlar aparılmaqdadır. Buna görə də insanlar geri dönməkdən qorxurlar. Buna görə də hazırda erməni əhalinin orada olmadığı halda Rus sülh məramlılarının orada olması heç bir əhəmiyyət kəsb etmir. Maraqlıdır ki, sülh məramlarının çıxarılması zamanı gərginliyin yaranacağı, Rusiya-Azərbaycan münasibətlərinin pozulacağını gözləyənlər çox idi. Amma proses əksinə iki ölkənin əməkdaşlığını gücləndirən faktora çevrildi. Rusiya anladı ki, münaqişənin həllindən sonra burada qoşunlarını saxlamaq mənasızdır. Bununla da münasibətlərdən hərbi kampaniya çıxarılmış olacaq və əməkdaşlıq üçün yaxşı imkanlar açılacaq. Sülh məramlıların getməsi Rusiyanın regionu tərk etməsi anlamına gəlmir. Moskva Bakı ilə İrəvan arasında dialoqu davam etdirəcək. Həmçinin mümkün eskalasiyanın qarşısını almaq üçün arbitr rolunu oynayacaq. Sülh məramların çıxmasına ABŞ-nin riyakar münasibətini isə anlamaq çətindir. Dövlət Departamentinin rəsmisi bu addımı Rusiyanın etibarlı müttəfiq və ya tərəfdaş olmadığına nümunə kimi göstərib. Belə çıxır ki, dünyanın bütün bölgələrindən Rusiyanı sıxışdırmağa çalışan ABŞ, Qarabağdakı sülh məramlara yanaşmada fərqli mövqe ortaya qoyur. Onlar dəfələrlə Rusiyanı, Dnistriyanı, Abxaziya, Cənubi Asetiyadakı sülh məramlı kontingenti çıxarmağa çağırıb. Qarabağdan çıxanda isə buna ağız büzürlər. Biz Rusiya ordusunun Cənubi Qafqaz regionunda daha dinc və sabit vəziyyətə sərmayə qoyduğunu göstərən heç nə görmədik və ötən payız Qarabağda baş verən hadisələr buna sübutdur. Bu, Rusiyanın etibarlı müttəfiq və ya tərəfdaş olmadığına daha bir nümunədir. Qərbin bu qısqancılığı həm də Cənubi Qafqazdakı proseslərdə oyundan kənar vəziyyətdə saxlanılmaları ilə əlaqədardır. Azərbaycan, ABŞ və Avropa İttifaqının bu bölgəyə müdaxiləsinin qarşısını aldı. Münaqişəni qızışdırmağa yönəlmiş təbliğatları fayda vermədi. Beləliklə, bir daha təsdiqləndi ki, imperialist qərb ölkələri bu regiondan nə qədər uzaq dursalar, əminamanlıq bir o qədər yaxın olar. Ağ Evdə və Yeliseydə Rus hərbi qüvvələrinin 366-cı alaya çevrilmədiyi
Birliyindən, bir Qafqaz ölkəsindən sülh, diplomatik razılaşma və qansız qadasız çıxmasından məyus olublar. Əsrlərdir xalqımızı qonşu dövlətlərlə toqquşdurub, özləri Göyçə dağlarına və Zəngəzur dəhlizinə can atan NATO orduları indi nə deyib ki, xalqın arasına yerləşəcəklər? Beləliklə, Azərbaycan ordusu və hüquq mühafizə orqanları öz süveren ərazimizə nəzarəti tam ələ almış durumdadır. Qarabağdakı separatizmin kökü kəsildiyindən artıq burada sabitliyi qorumaq üçün kənar qüvvələrin dəstəyinə heç bir ehtiyac yoxdur. Situasiya tamamilə dəyişib vəziyyət və eyni zamanda koordinasiyalı şəkildə fəaliyyətin həyata keçirilməsi nəticəsində də faktik olaraq həmin ərazilərdə təhlükəsizlik tədbirlərinin gerçəkləşməsinə də digər qüvvələr tərəfindən ehtiyac yoxdur. Azərbaycan müvafiq dövlət qurumları artıq həmin ərazilərdə fəaliyyətini davam etdirirlər və təhlükəsizlik tədbirləri də onlar tərəfindən yüksək səviyyədə həyata keçirilir. Azərbaycan əhalisi üçün təhlükəsizliyi suveren Azərbaycan təhlükəsizlik orqanları tam şəkildə təmin edə bilər. Onu demək istəyirəm ki, Rusiya qoşunlarının çıxarılması Qafqazda baş verən mühüm dəyişikliklərin nəticəsidir. Sülh məramlarının heç bir gərginliyə yol verilmədən, həm də vaxtından öncə ölkə ərazisini tərk etməsi, ardınca 4 qeyri-anklav kəndin qan tökülmədən, güllə atılmadan qaytarılması rəsmi Bakının növbəti diplomatik qələbəsidir. Ölkə başçısı məhz ardıcıl, məqsəd yönlü və müdrik siyasəti nəticəsində Azərbaycan torpaqlarını qarış-qarış toplayaraq xalqa hədiyyə edir. Bununla da Prezident İlham Əliyev bir daha sübut etmiş oldu ki, nəyi, nə vaxt və necə edəcəyini o yaxşı bilir, hamıdan yaxşı.